Allah mənim, ay uçan quşları, bax sifariş verəndə. Demirsiniz ki, yox, artıq onu oxumuram. Olur belə canım, hallar. Canım, artıq onu mən birinci dəfə oxumuşam 82-ci ildə. Oo. Onu məndən qabaq Cavad oxuyub fars dilində. Amma Azərbaycan dilində o variantı mən oxumuşam. Hələ indi də toyxanada elə bir toy, elə bir şənlik, elə bir konsert ola bilməz ki, o mahnını məndən istəməsinlər. Bunun şirini mən deyə bilmərəm. Cavad müəllim, sizi də eşidək. Buyurun, qısa olaraq sizi də eşidək. Mən balaoğlanla, laf uşaq vaxtından, yəni bir cüzi miqdarda yaş fərqimiz var, az. Mən balaoğlan haqqında o qədər danışaram ki, Cavanşir müəllim çox gözəl dedi, amma danışmağa ehtiyac yoxdur. Balaoğlan Əşrəfovun qiymətini Azərbaycan xalqı verib. Öpürəm gözlərindən. Çox sağ olun. Təbii ki.